Oranın isti suyu, oranın zənginliyi olduqca çoxdur. Mən özüm birinci Qarabağ müharibəsinin iştirakçısıyam. Dünənlərim Ali Başkomandanımız xalqa müraciət eləyəndə, deyəndə sevincimizin həddi-hüdudu olmadı. Bizi göz yaşı boğdu. Ona görə ki, biz uzun illərdir bu həsrətlə yaşayırdıq. Mənim arzularım odur ki, mən öz doğma yurduma, elimə, obama yenidən qovuşum. Öz uşaqlıqda böyüdüyüm yerə yenidən gedim. Orada mən xalqım üçün yenidən çalışım.